Bakı, Şamaxı, Muğanlı, İsmayıllı, Qəbələ avtomobil yolunun Muğanlı, İsmayıllı, Qəbələ hissəsinin yenidən qurulması davam edir. Hazırda sözü gedən yolda hansı işlər görülüb, hansı işlər görülür ümumiyyətlə? Daha ətraflı məlumatı əməkdaşımız Mahmuddan alacağıq. Salam Mahmud, buyur, səni eşidirik. Hər vaxtınız xeyir olsun Aysel. Hazırda biz Şamaxı rayonundayıq və burada sizin də qeyd etdiyiniz kimi Muğanlı, İsmayıllı, Qəbələ avtomobil yolunun yenidən qurulması prosesini izləyirik. Bu yol belə deyək, ikinci texniki dərəcəyə uyğun olaraq inşa edilir. Bütövlükdə bu marşrut üzrə ümumi yolun uzunluğu bu yolun istifadəyə verilməsindən sonra təxminən 10 kilometr azalacaq və 76,8 kilometr təşkil edəcək. Yəni Bakıdan bu qərb marşrutu üzrə İsmayıllı, Qəbələ və daha sonra Oğuz, Zaqatalaya daha tez sürətli şəkildə çata biləcək. Eyni zamanda bu yolun turizm marşrutu xüsusi önəm kəsb edir və hazırda yolun tikintisi ilə bağlı, eyni zamanda yolun əhəmiyyəti ilə bağlı daha ətraflı məlumatı bizə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin nümayəndəsi Kamran Əzizov verəcək. Hər vaxtınız xeyir olsun. Xoş gördük sizi efirimizdə. Yolun turizm marşrutunun əhəmiyyətini istəyərdik ki, qeyd edəsiniz. Hal-hazırda üzərində dayandığımız Muğanlı İsmayıllı Qəbələ avtomobil yolu bildiyiniz kimi 2 zolaqdan 4 zolağa genişləndirir və bu turizm inkişafı üçün mühüm rol oynayır və bizim İsmayıllı, Qəbələ, Oğuz, Şəki, Balakən, Zaqatala və Gürcüstan sərhədinə qədər gedib çıxan insanların rahat və təhlükəsiz hərəkəti üçün genişləndirilib 4 zolağa və sürüşmələrdən, sürüşmə ərazilərindən qaçılması üçün və tunellərdən və böyük aşırımlı körpülərdən istifadə olunur. Eyni zamanda yolun tikintisi zamanı belə deyək, ekoloji mühitin qorunması ilə bağlı hansı işlər nəzərdə tutulub, bununla bağlı zəhmət olsun məlumat verin. Ekoloji mühitin qorunması üçün, yəni bütün alternativ variantlar qiymətləndirilib və uzun müddət işçi komissiyaya üzərində işlənilib və hal-hazırda üzərində dayandığımız tunelin tikintisi nəzərdə tutulub ki, və bu tunelin tikintisi 3 hektardan çox meşə ərazisindən bizim yan keçməyimizi təşkil edir və bununla yanaşı mümkün qədər ağaclardan yan qaçılması üçün yəni alternativ variantlar seçilib, sağ tərəfə genişləndirilib, mümkün yerlərdə sol tərəfə genişləndirməklə yəni ağaclardan mümkün qədər qaçmışıq. Təşəkkür edirik. Mən xatırlatmaq istəyirəm ki, bizimlə birlikdə canlı bağlantıda Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin nümayəndəsi Kamran Əzizov idi və onu da qeyd etdiyi kimi, bütövlükdə təkcə 3 hektar meşə sahəsinin qorunması üçün, bax gördüyünüz, bu tunelin inşası aparılır. 800 metr uzunluğu, 800 metrdən çox uzunluğa malik bu tunel inşa olunacaq və bu yolun tərkib hissəsi olacaq. Bütövlükdə isə yol boyu 15 körpü, eyni zamanda bir asma körpünün də tikintisi nəzərdə tutulub ki, bu asma körpünün hündürlüyü 76 metr, uzunluğu isə təxminən 1200 metr təşkil edəcək ki, bu da bu regionda ən hündür, uzun, ən böyük asma körpü hesabı olunur və bütövlükdə əsas məqsəd buranın turizm potensialını daha da inkişaf etdirmək və turizm baxımından daha da cəlb edici etməkdir ki, sonda onu da qeyd edim ki, yolun tikintisinin tamamlanması 2025-ci ilə nəzərdə tutulub. Hələ ki, bizdən bu qədər, buyurun söz sizdədir. Ətraflı məlumatın üçün çox sağ ol, Mahmud. Təşəkkür edirəm və biz isə digər xəbərlərimizə davam edirik.